kap. Ermənilərin Zot kəndindən qaçdığına dair yeni görüntülər yayılıb. Bu barədə sosial şəbəkələrdə məlumat paylaşılıb. Belə ki, görüntülərdə insanların kəndi tərk etməsi açıq görünür. Qeyd edək ki, sosial şəbəkələrdə Zot kəndinin yaxınlarında Azərbaycan bayrağının dalğalandığını əks etdirən video görüntülər yayılıb. Stop. Ağzım lan. Burada. Burada. Bak. Burada. Ha ha ha.